Avropa Şurasının baş katibi Torbjørn Jagland avqustun 13-də bəyanatla çıxış edib. O bildirib, tanınmış insan haqları müdafiəçisi İlqar Məmmədovun 5 ildən çoxdur həbsdə qalandan sonra bu gün azadlığa buraxılması barədə Şəki Apellyasiya Məhkəməsinin qərarı alqışlanmalıdır. O hesab edir ki, Avropa İnsan Haqları Məhkəməsinin qərarları yerinə yetirilməlidir. Avropada siyasi məhbusların mövcudluğu qəbul edilməzdir. Günahsız adamlar azadlıqdan məhrum olunmamalıdır. Daha sonra Aşpanın İnsan Haqları üzrə komissarı Dünya Miyatoviç İlqar Məmmədovun azadlığa buraxılma xəbəri ilə bağlı fikirlərini bölüşüb. Mən Azərbaycan hakimiyyətindən İlqara qarşı bütün ittihamları ləğv etməyə və sərhəd qadağasını qaldırmağa çağırıram. O qeyd edir ki, Azərbaycanda insan haqları ilə bağlı öhdəliklər yerinə yetirilməlidir və tənqidi fikirlərinə görə həbsdə olan bütün digər şəxslər azad edilməlidir. Qeyd edək ki, avqustun 13-də Şəki Apellyasiya Məhkəməsi Real Partiyasının sədri İlqar Məmmədovu 2 il sınaq müddəti olmaqla azadlığa buraxıb. İlqar Məmmədov 2013-cü ildə İsmaili ixtişaşların təşkilində ittiham olunaraq 7 il müddətinə azadlıqdan məhrum edilmişdi.